Özümü çox sağlam və gümrah hiss edirəm. 91 yaşlı bu qadın öz sağlamlıq reseptini heç kimdən gizlətmir. 15 il əvvəl yatağa düşdüm, xəstələndim. Dedim ki, artıq sonumdur. Qonşumla son dəfə kilsəyə getdim. Orada bu resepti mənə verdilər və dedilər ki, bundan sonra hələ çox yaşayacaqsan. Əvvəl inanmadım, hazırlamaq istəmədim. Qonşum tez gəldi və bu resepti hazırladı. Bir gün bir qaşıq, sabahı gün bir qaşıq. Bir də gördüm ki, artıq həmələ gəlirəm. 91 yaşlı bu qadının reseptini sizinlə bölüşürük. 3 ədəd limon, 3 baş sarımsaq, yarım litr yaxşı bal. Ət çəkəndən limonlar keçirilir, sarımsaq əzilir. Şüşə bankaya tökülüb bal əlavə olunur. Ağzı bağlanıb sərin qaranlıq yerdə 7 gün saxlanılır. Sonra isə istifadəyə hazırdır. Gündə 3 dəfə, hər dəfə 1 çay qaşığı yeməkdən əvvəl qəbul edilir. Sarımsaq və bal ayrı-ayrılıqda orqanizm üçün yararlı qidadır. Ancaq mütəxəssislər onları qarışdırıb yedikdə hər iki qidanın təsirinin daha da artdığını bildirirlər. Dünyaca məşhur həkimlərin fikrincə, sarımsaqlı bal soyuq dəymədən təzyiqə, iltihablanmadan astmaya qədər bir çox problemlərə çarə olur. Qarışığın digər faydaları: yüksək təzyiqi balansda saxlayır. Sarımsağın tərkibindəki sulfit maddəsi və balda olan faydalı maddələr qan dövranı üçün faydalıdır. Bu iki vasitə qanda laxtalanmanın qarşısını alır, damarları gücləndirir. Pis xolesterini nəzarətdə saxlayır. Çiğ sarımsağı əzəndə yaranan allisin maddəsi qanın fəaliyyətini tənzimləyir, damarları isə tərtəmiz edir. İltihabı azaldır. Aparılan araşdırmalar onu göstərir ki, bir çox xroniki narahatlığa səbəb bədəndəki disbalansdan qaynaqlanan iltihabdır. Həm sarımsaq, həm də ki bal iltihaba qarşı ən yaxşı mübarizə üsuludur. O, təbii ağrı kəsici rol oynayır. İmmun sistemini gücləndirir. Bəhs etdiyimiz qarşım antibakterial xüsusiyyətlərə malikdir. Ona görə də immun sistemini gücləndirir. Hər ikisi də bədəni viruslardan qoruyur. Bakteriya və digər mikroorqanizmlərə qarşı mübarizə aparır. Öskürəyə qarşı təsir edir. Öskürdüyünüz zaman sarımsaqla hazırlanan məlhəm ən yaxşı müalicə üsuludur. Boğazda qıcıqlanmanı azaldır və bəlğəmi yox edir. Soyuq dəymə və qrip simptomlarına qarşı bu qarışığı mütəmadi istifadə etmək faydalıdır. Bu qarışıq viruslarla mübarizədə sizə kömək edəcək. Yuxarıda qeyd etdiyimiz bütün məlumatlardan yararlanmağınız məsləhətdir.